Ümummilli lider, dahi şəxsiyyət, Azərbaycanın memarı və qurucusu Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Şamaxı rayonunda konsert proqramı keçirilib. Şamaxı rayon mərkəzi parkında baş tutan konsertdə rayon sakinləri, tanınmış incəsənət və rayon mərkəzinin nümayəndələri iştirak edib. Şamaxı rayon icra hakimiyyətinin hüquq mühafizə, Yeni Azərbaycan Partiyası rayon təşkilatının idarə və müəssisə kollektivlərinin və ictimaiyyət nümayəndələrinin iştirakı ilə keçən konsertdə bayram ap havası yaşanıb. Heydər Əliyevin anadan olmasının 100. yıl dönümü qeyd olunur. Biz Şamaxılılar olaraq ümummilli liderin əsasını qoyduğu Azərbaycanda yaşamaqdan, Azərbaycanlı olmaqdan gurur duyuruq. Cənab Prezident İlham Əliyevin sayəsində günü-gündən səhlənən Azərbaycan naminə əlimizdən gələni etməyə hazırıq və edirik də. Yaşasın Azərbaycan, yaşasın Cənab Prezident. Cənab İlham Əliyevin hakimiyyəti altında, işğal altında olan torpaqlarımızı 44 günə işğaldan azad edilməsində iştirak eləmişəm. Fəxr eləyirəm Azər, mən fəxr eləyirəm ki, ulu öndərimizin buyurduğu kimi, mən fəxr eləyirəm ki, Azərbaycanlıyam. Bugün də cənab prezidentimizin bildiyi kimi, ulu öndərimizin 100 illiyidir. Bəli. Bax, belə bir sevinci necə bölüşdürürsən? Bu belə sevinci bölüşmək mümkün deyil, mümkünsüzdür. Sevinc gördüyümüz kimi, Şamaxı xalqımızın bu coşku, bu həyəcanı dillə deyiləsi mümkün deyil. Rafiq Həsənov, Elçin Məlikov, Elgiz Abdurrahmanov, Dünya TV.